Buzovna qəsəbəsindəki bir saylı psixonevroloji sosial xidmət müəssisəsinin binasının əsaslı yenidən qurmadan sonra açılışı olub. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyeva açılışda iştirak edib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondunun bir saylı psixonevroloji sosial xidmət müəssisəsi 1974-cü ildə yaradılıb. Ötən ildən başlayaraq fond tərəfindən müəssisədə əsaslı yenidən qurma işləri aparılıb. Heydər Əliyev Fondunun vitse-prezidenti yaradılan şəraitlə tanış olub.